Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sevilən xalq artisti Brilliant Dadaşova aparıcı Zaur Kemal'ın həmin Zaur verilişində qonağı olub. Biqaz xəbər verir ki, veriliş zamanı aparıcı müğənnini rəqsə dəvət edib. Sosial şəbəkələrdə gündəm olan rəqsi izləyənlər 57 yaşlı Brilliant Dadaşovanın gözəl görünüşünə heyranlığı bildiriblər. Verilişin həmin hissəsindən kadrları təqdim edirik.